Dövlət Gömrük Komitəsinin Xaçmaz Gömrük İdarəsinin Yallama Gömrük Postunun böyük inspektoru Novruzov Mehman Yusufoğlunun cinayət üzrə ibtidai istintaq başa çatıb. Oxaz xəbər verir ki, o dövlət qeydiyyatından keçməyən külli miqdarda dərman vasitələrini satış məqsədi ilə qeyri-qanuni yolla Azərbaycana idxal etməkdə ittiham edilir. Belə ki, Yallama Gömrük Postunun böyük inspektoru vəzifəsində işləyərkən, komitə sədrinin əmri ilə bir ay müddətində Samur Gömrük Postuna ezam olunub. Burada o, 5 milyon 539 min manat məbləğində dərman preparatlarını gömrük nəzarətindən kənar bəyan edilməməklə keçirilməsi məqsədi ilə adı istintaqa məlum olmayan şəxslə əlbir olaraq cinayət əlaqəsinə girib. Bu yolla Mehman Novruzovun qaçaqmalçılıq edib və dərman vasitələrinin qanunsuz dövriyyəsi ilə məşğul olduğu müəyyən edilib. Onun barəsində istintaq orqanı tərəfindən həbs qəti imkan tədbiri seçilib. Mehman Novruzovun cinayət işi materialları artıq Bakı Ağır Cinayətlər Məhkəməsinə göndərilib.